Şuşanın çıxarına bir neçə gün qalsa da, artıq rəsmi və qeydiyyatın mətbəxlərdə şəhərin təhvil təslim ediləcəyi proqnozlaşdırılır. Mayın 2-si Bakı. Milli Məclisin qapalı iclası keçirilir. Millət vəkili Cümüşü Güldiyev bəyan edir ki, Şuşanın çıxar ediləcəyi tarix ona məlumdur. Aprel ayının 28-də Səddam Hüseyin 55 yaş olurdu. Mən orada iştirak eləməyə dəvət almışdım, xüsusi dəvət. Və orada bir adət var ki, Səddam Hüseyinlə görüşməmişdən qabaq mutlaq oğlu Udeylə görüşəsən. Onun bütün işlərini o yönəldirdi. Çünki böyük oğlu müharibədə əlak olmuşdu. Və biz Udeylə görüşən vaxtı Udey nahar verdi. Və bu naharda Təbabani, bir də Bərzani, biri Kürt Fəhlə Partiyasıdır, biri də Kürt İşçi Partiyasının sədridir. Orada söhbət əsnasında mən bunlar danışırlar ərəbçə, hərdən bir tərcüməçi bəzi şeyləri mənə deyirdi, amma içədə heç bir söz demədi bu mənə. Artıq səhər bir Səddamla görüşəcəkdi. Çölə çıxanda Hüseyin məndən soruşdu ki, sizdə Şuşa var, deyəm var, deyir Laçın var, deyəm var, deyir ora Kürt şəhəridir, deyirəm yox. O mənə dedi ki, bəs artıq sizdən Azərbaycandan olublar, 3 nəfər danışığa gedib, və bu danışıq əsasında da Kürdistan dövləti yaradılmalıdır və ona görə də 9 maya qədər Şuşa veriləcək və ona bir həftə sonra Laçın veriləcək.